Son 10 dəqiqə sıralamalı məclisdə tədbirdə iştirak edən hər bir kəsin üzərindən mən burada şəhid analarımızı görürəm, qazilərimizi görürəm və şəhidimizin yaxınları, ümumiyyətlə, şəhidimizin xatirəsini əziz tutub hər bir kəs ki, gəlib bu tədbirdə bu məclisdə iştirak edir. Hər birinizə salam olsun inşallah. Ən əsası da şəhidlərə, qazilərə salam olsun. Mən də elə yer gəlmişkən şəhid Umad haqqında bir ifa səsləndirmişdim. İstəyirəm bu gözəl məclisdə də, bu mənəvi məclisdə də səsləndirəm. Hədiyə olsun. Anamız zəhmət olmasa da yaxınlaşardı. Anamızsa qurban, zəhmət olmasa. Bəli, şəhidlərimizin xatirəsi. Mezarına dönmesin, kalsın bizde ebedi.
gururlu yaşayamam. İndi onun adına gururla daşıyamam. Ben de yiğit Kubat'ta hiç gururlu yaşayamam. Fahrimle vatandan seninle Şəhidlər ölməz, vətən ölməz, vətən sağ olsun.